Bağdaddan narkotik vasitələrin satışı ilə məşğul olan şəxs saxlanılıb. Fəzər rayon polis idarəsinin 3-cü polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən tədbir zamanı Binəqəsəbəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan İlqar Haciyev saxlanılıb. Onun zərinə baxış zamanı bir büklüm heroin aşkar edilib. İlqar Haciyev narkotik vasitəni şəxsi istifadəsi üçün Binəqəsəbəsində yaşayan Namiq Ağayev adlı şəxsdən aldığını bildirib. Əməliyyat tədbirlərinin davamı olaraq narkotiklərinin satışı ilə məşğul olmaqda şübhəli bilinən Namiq Ağayev də saxlanılıb daq 3-cü polis bölməsinə gətirilib. Onun üzərinə baxış zamanı 471 damində 745 qram heroin və 21 damində 730 qram metamfetamin aşkar edilərək götürülüb. Faktlarla bağlı 3-cü polis bölməsində toplanan materiallar Xəzər rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib, araşdırmalar davam etdirilir.